Salam əziz tamaşaçılar, hamınızı xoş gördük, əziz ayna sevərlər. Bu bizim yeni ildə ilk görüşümüzdür, ona görə də mən istəyirdim ki, gec də olsa yeni ilinizi təbrik edeyim. Yəni, əslində yeni il ümidlər ilidir. O ürəyinizdə tutduğunuz ümidlərin, düşündüyünüz arzuların gerçəkləşməsini arzulayaq. Adam bu sözləri deyəndə özü də belə biraz düşünür ki, yəni reallaşa bilən arzular var, reallaşa bilməyən arzular var. Amma hər halda ümidlər həmişə var və insan da yaşadan ümidlərdir və biz də bu ili həmin bu ümidlərlə başlamışıq. Verilişdən qabaq biz müzakirə elədik hansı mövzunu gündəmə çıxarmaq olar və qərara gəldik ki, bizim bölgədə, regionda yeni ilin elə ilk günlərinin, hətta köhnə ilin deməli, yaxasından yapışıb qalan hadisə kimi qonşu İran dövlətində baş verən hadisələri müzakirə edək. Nə baş verir, niyə baş verir? Çünki orada cərəyan eləyən hadisələr qonşu dövlətlərə, o cümlədən Ərəb dünyasına, Türkiyəyə, Azərbaycana, hətta Orta Asiyaya belə təsirsiz keçirmir. Beləliklə biz deməli, İranda etiraz hərəkatı, bunu yaradan səbəblər, bunun təsirləri və təbii ki, həm də hərəkət verici qüvvələr haqqında danışmaq istəyirik. Düzdür, indi hadisələr nisbətən səngiyib, amma heç kim dəqiq təminat verə bilmir ki, bu hadisələr bir daha təkrar olunacaq. Necə düşünürsünüz? İbrahim bəy, sən mənə gəlir ki, Ankaradan və İstanbuldan biraz fərqli görünür. Və özdə orasını deyim ki, mən həmin günlərdə kütləvi informasiya vasitələri fərqli yanaşmalar vardı, amma baxdım, Türkiyə televiziyalarında çox həyəcanlı şəkildə bunları müzakirə edirlər. Türkiyəni çox tamamilə doğrudur. Türkiyəni çox ağır bir məsələ oldu. O, əslində, məsələ yox, ağır bir şuarla çıxış elədilər ilk gündə. Özdə Məşəddə ki, Məşəddən başlaması çox türklər demişkən manidardır. İranın ruhani paytaxtı, dini paytaxtı, ruhani paytaxtı, mərkəzi. Oradan başlamağı ilk çıxan şuarlardan biri biz qoymayacaq ki, İran Türkiyə olsun. Yani bu, Türkiyədə dəhşətli bir sensasiya səbəb oldu ki, yəni nə qədər İranla Türkiyə arasında bu, tamamən bizim bugünə qədər illərlə baxdığımız bölgədəki ideolojik vəziyyəti, iqtisadi, siyasi vəziyyəti də təbii ki, paralelində nə qədər fərqli bir məcraya oturduğunu göstərir. Və buna əvvəlcə etiraz olundu, yox, bunlar belə bir şey eləyə bilməzlər və ikinci günü dediyin kimi televiziyada biraz nisbətən yaxızdırdılar. Üçüncü gün daha fantastik bir şuar ortaya atıldı. Səhv eləmirəmsə, Tehranda oldu ki, biz Atatürk istəyirik. Yəni, bu da Türkiyədəki son illərdə baş verən hadisələr baxımından da çox manidar idi. Təbii ki, fərqli proseslər gedir bölgədə. Bölgədə Rusiya bəlkə çox ön plana atılır, amma məncə, mənim subyektiv ola bilər fikrim, məncə məsələyə, İran məsələsinə sırf müsəlman dünyasının prizmasından baxmaq daha doğrudur. Çünki Tehranda, böyük şəhərlərdə nümayişçilərin əsas tələblərindən biri, ki, mənim orada bilirsiniz ki, siz də tanıyırsınız, sinif yoldaşım 30 ilə yaxındır ki, Tehranda yaşayır, iş adamıdır, böyük bir iş adamıdır və onunla da mütəmadi əlaqə saxladım. Üç gün, dalbadal hər gün onunla əlaqə saxladım, danışdım. İlk ən böyük tələblərdən biri İranın Suriyaya olan yardımının dayandırılmasıydı. Xalq bunu tələb edir ki, bu qədər rezervlərə görə, ehtiyatlara görə bölgənin ən böyük, dünyanın ən böyük, Venezuela, İran, ən böyük neft ölkələrindən biridir, amma qazandığı milyardların xalqa yansımaması, xalqa təsir eləməməsi və
buna göz yuman milletin artık o pulların ülke haricinde sırf dini ideoloji mübarizesi için xərclənməsini İran xalqı qətiyyətlə qəbul edir. Təxminən 60-70%. 60-70% ve bu inanılmaz büyük bir rəqəmlərdir. İnanılmaz büyük bir rəqəmdir. Bilirsiniz ki o Suriyadaki o etnik yapı, Alevi Şiə məsələsi, Sünni məsələsi, Bahreyn, İranın aktivliyi, İranın aktivliyi, Səudi Ərəbistanla arasındakı bu son 2 il ərzindəki ciddi sürtüşmə, sonra Trump'ın prezident seçilən kimi qalxıb tez Səudi Ərəbistanına gəlməsi, Səudi Ərəbistanının Amerikadan milyardlarla dollarlıq böyük hərbi sifarişləri. Yəni bölgə həqiqətən nə qədər ədəbi səslənsə də bir barıt çəlləyinə dönübdü və burada mənə elə gəlir ki həqiqətən də 21-ci əsr çox ciddi bir imtahandan keçir bu İran məsələsindən. Hər nə qədər bizim mətbuat, bizim olan qalan bir iki dənə saytımız bu haqda çox az məlumat versə də mən istəyərdim ki sonra başka şeyler de indi özümə dedilərdim. Siz danışanda deməli mən o Türkiyə icmalçılarının çıxışlarına da baxdım. Hərə nəm çəkdiyi bir problemi qabartmağa çalışır. Yəni onun izlərini axtarır. Amma Arif bəy, ümumiyyətlə bir ölkədə bir hadisə baş versə kütləvi etiraz hərəkatı birinci növbədə bunun dəqiq xarakteristikası olmalıdır, səciyyəsi olmalıdır. Yəni bu nə hərəkatdır? Bu etnik hərəkatdır, milli hərəkatdır, bu demokratiya uğrunda hərəkatdır, yoxsa sadəcə sosial etirazdır, yəni kütlələrin, hökumətin yeritdiyi siyasətə qarşı etirazdır. Düzdür, dediklərim sonra da şaxələnə bilir, amma ümumiyyətlə bu hərəkat siz necə İrandakı etiraz hərəkatının motivi, səciyyəsi, nədir? Bax, bunu necə qiymətləndirir? Şaxələnmə, deyirsən, o şaxələnmə təbii və məcburidir mən hətta deyərdim. Çünki bu sosial məsələ ilə də qiymətlərlə və s. bağlı olan bir dalğa dərhal müxtəlif istiqamətlərə yönətmək cəhdləri var. Və bir şey də düz deyirsən ki, bu məsələyə hərə bir prizmadan baxır. Məsələn, Azərbaycandan da baxış prizması var və çox vacibdir. Çünki əvvəla İran bizə çox yaxın bir dövlətdir və ikincisi faktiki çox iri bir dövlətdir. İstənilən halda oradan bir külək əsəndə də yeli bu tərəfə vurmalıdır və daha bir bunun elementi var ki, İranın tən yarısı demək olar ki, bu Azərbaycan deməli Azərbaycanlar, Azərbaycan ərazisi, Azərbaycan maraqları və s. bunlar da mövcuddur. Bu baxımdan mən xüsusi qeyd eləmək istəyərdim. İstər Cənubi Azərbaycanda, istər Şimali Azərbaycanda bir qədər ehtiyatlı, soyuq və toxtaq münasibət bu hərəkətlərə və mənə ilə gəlir ki, bu düzgün mövqeydi əslində, sonraki hadisələr bunu göstərdi. Hadisələr başlayan kimi, hətta deməli, milli məsələ ilə bağlı olan Cənubi Azərbaycandakı liderlər mi deyək, fəallar mı deyək, onlar elan elədilər ki, bu məsələlərə qarışacaqlar olmayacaq və bu məsələni bir milli məsələ kimi və yaxud etnik məsələ kimi qiymətləndirilir. İkinci mühüm bir məsələ, mən onu qeyd edərdim ki, bilirsiniz, bu cür prosesləri, bax, o müxtəlif istiqamətlərə yönəltmək ki, söhbətini gətirdik. Xüsusilə İran kimi çox mürəkkəb bir dövlətdə idarə eləmək olduqca çətindir. Və Afrikada, ön Asiyada baş verən hərəkətlərdən sonra həqiqətən adam böyük ciddi bir təlaşla yaxınlaşır bu cür proseslərə, bu cür dəyişikliklər cəhdlərinə. Daha bir element bunun doğrudan da nə qədər narahat edici olduğunu göstərən element təəssüf ki, super dövlətin, Amerikanın buna münasibəti idi. Düzdür, mən elə bilirsəm. Çox tələm-tələsik münasibət oldu. Tələm-tələsik amma çox konkret deyirlər. Amma tələm-tələsik olsa da konkret idi. Bugün səhər burada bir detalı sadəcə deyim. Yəni çox genişləndirməyə nə vaxtımız, nə imkanımız yoxdur. Mən sadəcə bu detalları qeyd elədim və orada öz münasibətimizi, rolumuzu bunlara qeyd elədim və bugün səhər elə mən bir xarici jurnalist beynəlxalq məsələlər üzrə sahəsində çalışan bir təcrübəli bir jurnalistlə söhbət eləyəndə elə bu məsələlərə toxunduq və mən Trump'ın
məsələsini deyəndə, Amerikanın mövqeyini daha doğrusu deyəndə ki, hər halda mənə elə gəlir ki, Amerika burada itirdiyi şeylər də müəyyən oldu, xüsusilə BMT-də onun heç kim tərəfindən dəstəklənməməsi, buna görə bəzi, hətta öz strateji müttəfiqlərinin narazılığının yaranması. Mən bunu deyəndə ki, Amerikanın münasibəti, o dedi ki, bu Amerikanın yox, Trumpın münasibəti deyək, çünki Trumpda, Amerikada Trumpın yürütdüyü bu siyasətin, xüsusən beynəlxalq səviyyədə yürütdüyü siyasətin artıq Amerikanın özünün də bir sıra böyük maraqlarından tam uzlaşmadığı barədə mövqe var və mövqe gittikcə güclənir. Mən bu detalları... Yox, məsələn, İbrahim deyir ki, çox qəti, əslində, yəni, Trumpın deməli, yanaşmasından Amerika, İran rəsmi dairələri çox məharətlə istifadə edirlər. Yəni, eyni zamanda mən deyim, İran əhalisinə də təsir oldu. İran əhalisinə çox mənfi təsir oldu hərəkətçilara da ki, yəni bu kənar müdaxilə kimi qiymətləndirilməyə başladı. Çünki situasiya çox həssas idi və mən belə düşünürəm ki, bəzən Trumpın o cür belə bir hələ heç nə bəlli deyil, amma bu şəkildə ki, biz... Çay gəlməmiş çırmanmaması. Çay gəlməmiş çırmanmağa başladı. Yəni, bu, ümumiyyətlə, böyük bir dövlətin başçısının bu cür açıq. Bu, deyə bilər ki, mən Twitter səhifəmdə belə yazdım, amma elə deyil, o prezidentdir. Ondan yaxşı istifadə edirlər. Mən nəzərdə tuturam, məsələn, prezident Ruhaninin çıxışı, müraciəti. Mən hesab edirəm ki, xeyli preventiv, qabaqlayıcı, bir, yəni gələcək böyük ixtişaşların bəli. Etiraz haqqını tanıması. Tanıması filanı, yəni çox belə, sənə deyim ki, əsl belə imperiya. Onunla mən razılaşıram, amma onunla razılaşıram. Amma məsələn, dünənki Əhməd-i Necdət məsələsində bəs onda necə qiymətləndirək? Olarsa, imkan verirsiniz, onda mən də danışam. Mənim buna münasibətim tamam başqa bir dün, nə mənada? İmkan verirsiniz, deyəndə. Hə, imkan verirsiniz. Aparacaq. Söhbət ondan gedir ki, Trumpın əgər demək, münasibətindən danışırıqsa, Trump hadisələrin yedəyində getdi. Yəni, İran rəhbərliyi, İranda olanlar və bir çoxları hamısı dedi ki, bu xarici qüvvələrin hamısı fitnəsidir, bunu xaricdən yönəldiblər bu hadisələri, hətta Netanyahu da çıxış elədi, o da dedi ki, İran xalqına sonra bu rejim dəyişsə, biz, nə bilim, İsrail və İran xalqları əvvəlki kimi dost olacaqlar. Amma mən sadəcə olaraq başqa bir şeyə diqqətimizi yönəltmək istəyirəm. Məsələlər başladı Məşhəd və Qumran, İbrahim Bəyəx söylədi. Bunlar ikisi də ruhani mərkəzləridir. Adətən bu dalğalar Tehrandan başlayır və güclənə-güclənə Təbriz qoşulur. Təbriz qoşulmadı, Təbriz sustu. Ümumiyyətlə, bayaq da qeyd elədiniz ki, bizim Azərbaycandan, Cənubi Azərbaycandan olan fəallarımız, bir çoxları təbii ki, İranın özündə deyirlər, quraqdadılar. Onlar hamısı bəyan elədi ki, biz bu məsələyə qoşulmuruq və ümumiyyətlə, bunun bizə aidiyyəti yoxdur. Və əslində də mən bizim bir köhnə zirqalara çıxanda bizim Ukraynalı bir müəllifimiz var idi. Beynəlxalq məsələlərlə bağlı çox ciddi yazıları, icmalçıdır. Yuri Borisovich Rakil. Onun iki gün bundan əvvəl Ukraynanın Dem qəzeti üçün yazdığı, təsəvvürünüzə gətirin ki, bu adam İranda baş verən hadisələrin Ukraynaya təsiri barədə yazır və çox maraqlı fikirlər irəli sürür. Yəni, bizim söylədiklərimizi deyir ki, əsas Tehrandan başlamadı, Məşhəd və Qumdan başladı. Və bunu heç də tutalım, nə Amerikanın fitnəsindən, nə İsrailin fitnəsindən bağlamır. Çünki əslində, və mən yəni onun yazısını oxumamışdan da bu fikirdə idim, Trumpın dedikləri hamısı hadisələrin yedəyindən, hadisələrdən sonra olan. Mən də elə düşündüm. Həmin şeydir, yəni o heç nə eləməyiblər, o... Bunlar hadisəni görüb çaşıb və birdən nəsə münasibət bildiriblər. Orada sadəcə olaraq... Şamla olan məsələdən sonra belə şeydə biraz ağıllı hərəkət eləmək lazımdır. Yox, burada söhbət ondan gedir ki, mənə elə gəlir ki və müəyyən faktlar da bunu göstərir ki, bu daxildə sadəcə olaraq daxili hakimiyyət davasıdır bu.
İndi hakimiyyətdə olan ruhani nisbətən o necə deyim, köhnə konservatorlara baxanda nisbətən liberal adamdır. Daha belə deyək, açıq və ayıq beyinlə ətrafa baxır və eyni zamanda bu saat Suriya və Ərəb dünyasında o bölgədə gedən proseslərin hamısına çox böyük təsir eləyir İran hal-hazırda. Həm hərbi qüvvəsindən, həm təbii o neft pullarıdır. İndi hansını yeyirlər, hansını ora sərf eləyirlər, o başqa məsələ. Və söhbət də burada Əhmədinəcadın saxlanması məsələsi də, əgər Amerika Trump günahkar etsə, Əhmədinəcadı niyə saxlayırsınız? Və sakitçənə də indi mənə elə gəlir ki, bu məsələni öz daxillərində həll elədilər və burada heç bir demək, nə xaricin təsiri var, nə milli azadlıq hərəkatıdır, nə demokratiyadır. Sadəcə olaraq o sosial narazılıqdan istifadə edib öz daxili məsələlərini, daha doğrusu indiki iqtidara müxalif olan digər ruhani qisim və daha doğrusu qatı konservatorlar, onlar bu məsələni qaldırdılar. Və hələlik bu məsələ, məsələn, milli zəminə, demokratiya zəminə keçsəydi, bu daha da genişlənəcək. Şimdi necə narazılıq eləyə bilər? Bizim üçümüzün toplanmasından çox danışdı. Yox, bu danışsın zərər yoxdur, amma danışıqları... Məsələn, şəxsən məndə müəyyən etiraz doğurur. Mən deyirəm, məndə doğurmur, mən bir sadəcə bir fikrimi deyim hə. Yox, mən doğurmadım. Çünki mən ümumiyyətlə sülhpərvər adamam, ona görə bu məsələyə də hə. Deməli, bu Tehran Təbriz məsələsində Arif bayaq demək istədi, sanki imkan vermədik deməyə. Milli məsələnin nöqteyi nəzərdən baxanda. Deməli, Təbrizin mən biraz yumşaq deməyə çalışacağam, çünki bəzi həqiqətləri bilmək lazımdır. Yəni rast ki Şahın adını çəkdiniz, İslam inqilabının 79-cu il inqilabının adı çəkdiksə, bizim bəlkə tamaşaçılarımızın, bizi izləyənlərin gənc nəsil xüsusilə də bəlkə bilmirlər ki, azərbaycanlılar, İrandakı etnik Azərbaycan türkləri Xomeyninin iqtidara gətirən ən birinci qüvvədir. Evet. Bu hadisələrdə şah, antişah hərəkatı da məhz o zaman Tehranla Təbrizdə başlamışdı və bunun öncülləri də bizim etnik Azərbaycan türkləri idi. Mən biraz bayaqdan fikirləşirəm, onu nətər deyim, bəlkə də bu gün onların çox küçələrə tökülməməsinin, çox hakim salmamasının biraz da bir daxili bir dillərinin qısa olması məsələsi var. O yumşaq onu deyirəm ki, biz ölkə bu hala gəldi, neftlə olan ölkələr, zaten bir nefti bol olan ölkələr, elə Venezuelanın özü göz qabağındadır. Yəni, çox bir şeyə nail ola bilmədi. Ha, Amerikada, Venezuelada Amerika faktoru, mən belə deyim ki, İrandakı Amerikan faktorundan çox-çox yuxarıdır. Yəni, burada mən də elçinlə razıyam ki, Trump yedəyində getdi, belə bir şey gözlənilmirdi. Çünki heç bir etiraz aksiyalarından başlayan, iqtisadi tələblərlə başlayan etiraz aksiyaları adətən əvvəldən planlaşdırılmış olmuş. Və onun bugün də sönməsinin tək səbəblərindən biri budur ki, bir gün Suriya məsələsini qabartdılar, bir gün Atatürk dedilər, o birisi gün Sepahın kontrolündə olan banklardakı problemləri qabartdılar və sonunda da büyünləri nisbətən yatışdı. Amma bu o demək deyir ki, hər şey həll olundu, Əhmədinəcadın nə deyirlər onu Azərbaycanca bilmirəm, saxlanması qazıbat bir şey. Həbs olunması. Günah keçisi, günah keçisi kimi onu tutdular ki, məyərsə İran çox sülhpərvər bir xarici siyasəti var. 30 ildir, 40 ildir inqilabdan bəri və hamı ilə bu qədər dostu, bir Əhmədinəcad gəldi və hamı ilə İranı düşmənlədi. Elə bir şey yoxdur. Biz burada bax dördümüzdə hamımız danışdıq, amma fikir verin, nə Arif, nə sən, nə Elçin, nə də mən daxil Hizbullahın adını çəkmədik. Yəni, Hizbullah İranın bütün İran xaricində bunun vizit kartıdır. İranı hər yerdə Hizbullaha görə şey edirlər. Yox, ayrıca Hizbullahı saxlamaq üçün İran dövləti yəni, qeyri-rəsmi məlumatlara 200 milyon dollar pul ayrılır.
Yəni bu bəllidir. Onları dəstəkləyirlər. Ümumiyyətlə aqressiv siyasətdə İranın rolu önəmlidir. Bəli. Son cümləmi də deyim Qulu müəllim. İranın İrandakı Arifin də bayaq qabartdığı kimi, elə sənin də dediyin kimi hamımız İranın problemi ondan ibarətdir ki, İran 1979-dakı İran deyil. İran bu bölgənin ən yaxşı təhsil sistemi olan ölkələrindən biridir. İran yenə deyəcəksiniz ki, İbrahim yenə gətirdi, çıxartdı bu tərəfə. İran çox böyük bir iqtisadiyyatı var və İran 2021-ci ildə kosmosa 6 dənə astronaut göndərəcəkdir. Bu, bilirsiniz nə deməkdir? Yəni, bu sözlə deyiləsi bir şey deyir. İran böyük bir, nəhəng bir qüvvədir. Biz sadəcə olaraq belə o milli istərimizdən yola çıxaraq, bəzən qabardırıq, pan-türki siyasət şeylərdən, lozunqlar danışırıq və milli məsələləri qabardırıq. Amma İran nəhəng bir dövlətdir. İran o dərəcədə nəhəngdir ki, az qalsın atom bombası istehsal, atom reaktoru istehsal eləməyə hazırlaşırdı. Və Amerika bunun qorxusundan bütün son 10 ildəki xarici siyasətini İranın üstündən İran faktorunu nəzərə alaraq aparmağa başladı. Və biz sadəcə olaraq, Azərbaycan olaraq biz balaca bir dövlətik və məncə çox diqqətli olmalıyıq. Həm sözlər... Orası elədir. İrandakı əlbəttə hadisələrin bu sonluğuna yetməz. Təbii ki, bölgədə hər hansı bir partlayış istər-istəməz Azərbaycana da təsir edir. Azərbaycanın xarici siyasəti, yəni dövlət siyasəti ona da yönəldi ki, İranla mehriban deməli, qonşuluq siyasəti yer için. Amma bəli, İran iqtisadi cəhətdən güclüdür. Baxmayaq, neçə illərdir ki, Amerika sanksiyalar tətbiq olunur, amma İran özünü saxlaya bilir. İynədən tutmuş təyyarəyə qədər istehsal edə bilir. Almaniyanın da istehsalı güclüdür. İranın gücü onun iqtisadiyyatında, İranın gücü yeni nəsildədir. Oxumuş 25-35 yaş arasındakı insan sayının çoxluğundadır. Amma bununla yanaşı İranı bir, yəni model, nümunə kimi göstərmək çətindir. Niyə? Çünki İran qapalı bir ölkədir. Rejim qapalıdır. Bəli, təhsildə, yaxşı kənd təsərrüfatı var. Yəni, məhsul ixracatı çox yüksək səviyyədədir. Bank sistemi nisbətən sərbəstdir, azaddır, nəzarət olunandır. Siz dediyiniz kimi bank nəzarət altındadır filan. Amma bununla yanaşı insan haqları baxımından 21-ci əsrdə, yəni o mitinglərdə, o etirazlarda qadınların fəallığını, yəni xüsusi qeyd eləmək olar. Yəni insanlar çadır altında qalmaq istəmir. İnsan azadlıqları pozulur. İnsanlar dar ağacından asılır. Yəni rejimə etiraz edən hər kəs ölümə məhkumdur. Yəni bu cür ölkəni biz necə belə tərifini göyə qaldıra bilərik? İqtisadiyyat bir başqadır, amma siyasi azadlıqlar çox məhduddur. Milli azlıqlar Azərbaycanlılarla bağlı və tutaq ki 10 il, 15 il bundan əvvəl müəyyən deyək ki azadlıqlar verilmişdi, amma indi onlar tədricən yığışdırılır. Qulman, biz dünən səninlə axşam gecə gəzəndə çox öz aramızda maraqlı bir şey, nüansı şeylədik. Müzakirə gecə saat 12-di biz gəzişirdik. Düzdür parkda. Onu sizcə burada biz açıb qabarda bilərik mi? Yəni bunu nə dərəcədə bizim dinləyicilərimizin sarı telinə toxunar da? Məsələn, biz İranı danışanda mütləq və mütləq biz indi siyasi ekspert deyirik də. Biz gəlmişik, ya bəs danışırıq ki, belə eləyək, qoy Trumpa deyək, getsin, belə eləsin. Bu birisi belə. Biz buna Azərbaycan prizmasından baxmalıyıq. Biraz da Türkiyə prizmasından baxmalıyıq. Dünənki söhbətimizi yuvarlaq deyim, gör, əgər sən bir moderator kimi istəsən şey eləyə bilərsiniz də. Yəni, dünənki söhbətin ümumiyyətlə bu işlərə nə aidiyyatı var? Deyim. Dünən biz nəyə danışdıq ki? Yəni, Rusiyada bir şey olur, Azərbaycandan bir sürü ortaya Rus pərəst O məsələ çıxdı, bəli. İranda bir hadisə olur, bütün burada nə qədər məyərsə bizdə İran sevənlər var. İran sevənlər orada bu qədər şey olur. Hamısı solçulardır. Rusiyanı sevirlər və ona görə deyirlər. Yəni, mən deyirəm ki, biz dördümüz də Azərbaycan sevərik. Biz nə danışırıqsa burada, biz bütün sözlərimizin altında Azərbaycan yazır. Məndən ötürü şəxsən nə orada, nə bu tərəfdə o qədər də maraqlı deyil. Amma biz burada bu məsələni müzakirə eləyiriksə, biz bunu Azərbaycan prizmasından baxmalıyıq və... Yox, yəni sən sözünə qüvvət. Mən bu Facebookda kimsə status paylaşmışdı. Doğrudan mən dəhşətə gəldim. Nə qədər İran sevər olarmış bu ölkədə? Bu ölkədə nə qədər Rusiya sevər, nə qədər Türkiyə sevər, nə qədər Amerika sevər olarmış? Halbuki bizim üçün çox önəmli olan Azərbaycan sevərləri. Biz Azərbaycan sevərləri istəyirik. Yəni biz bunun üçün əlbəttə biz
İranda da, Türkiyədə də, Rusiyada bir hadisə baş verəndə Azərbaycan maraqları baxımından ki, bunun bizə bir pərəst deyərdim. Pərəst, yəni pərəst. Əvvəl sevirsən, sonra pərəst olursan. Yoxsa əvvəl pərəst olursan sevirsən. Yox, əvvəl sevməlisən ki, sonra ona bağlanasan. Yəni sən sevmədiyin bir ölkə olanda, bir tendensiya olanda onu qəbul edə bilmirsən. Amma sevdinsə təbii ki, aşiq olursan və bir məhəbbət söhbəti var. Ona görə yəni mən baxıram hamı nə qədər İran liderini, liderinə ağam deyən. Bilmirəm, yəni Facebookda bunlar biraz mücərrəddir. Amma həm ola bilər bu, həm də ət dökən. Ola bilər ki, yəni nə qədər trollar var, nə qədər belə danışmağa indi Facebooka gedir. Buyur. İlçin burada, danış. Burada, yo, indi hər nə söhbət ondan gedir ki, bu hadisələrin nəticəsində demək və İran öz qüvvələrini həm hərbi, həm də maddi qüvvələrini Suriyadan çəkərsə mümkün deyil. Çəkərsə deyirəm, demirəm ki, çəkəcək. Çəkərsə Rusiya zəifləyəcək. Rusiyanın orada iki hərbi bazası var. O bazalardan çıxmaq təhlükəsi yarana bilər və Rusiya Suriyaya sərf elədiyi pullar və diqqət yenidən keçəcək postsovet məkanına. Bu nöqtəyi nəzərdən İranda baş verənləri indi bir yandan bu cür baxa bilərik. Digər yandan da Rusiyanın zəifləməyi kimi. Əgər bütün qüvvəsini ora sərf eləyərsə, bəlkə, nə bilim, başı qarışar, bizə o qədər fikir verməz, digər postsovet ölkələrinə. Mən bu nöqtəyi nəzərdən yanaşıram. Başqa, yəni dediniz də sözünüzdə. Hələ çox danışmaq olar, amma daha danışmıyor. Yəni, vaxt sonu yetirəsində belə biraz ola bilər bizim tamaşaçılarımız üçün söhbət belə çox şaxəl görünür. Çünki problemin özü mürəkkəbdir. Çünki İranda bu hadisələr başlığında istərsəməz ağla gələn birinci fikir ondan ibarət oldu ki, aha, Ərəb payızının qığılcımları artıq İrana sıçrayır, buradan Türkiyə keçəcək. Yəni, belə ehtiyatlı danışanlar vardı, bölgədə yeni bir dalga yaranacaq və s. və ilax. Xoşbəxtlikdən belə olmadı. Yəni, çünki istənilən ölkədə qarşı durma əgər sivil yolla həll olunmursa, o mütləq dağıntılara gətirib çıxardır. Və o İrandakı proseslər də əlbəttə Azərbaycana da mənfi təsir eləyə bilərdi. Əlbəttə İran rejimi özü də bundan, İran hakimiyyəti ciddi nəticələr çıxartmalıdır. Yəqin ki, çıxaracaq. Ölkədə mütləq islahatlar aparılmalıdır. Həm də təkcə iqtisadiyyatda yox, maaşların artırılmasında yox, insan haqlarının qorunması ilə bağlı. Çünki İran həm də çox etnik cəhətdən çox belə müxtəlif tərkibli etnik qruplar yaşayır və bunların problemlərinin həllinə diqqət yetirilməlidir. Düzdür, bu etirazlarda bu belə açıq şəkildə ifadə olunmadı. Təkcə Ərəb icması müəyyən fikirlərini ifadə edə bildi. Amma biləsiniz ki, bəziləri illüziyaya qapılır ki, bir müəyyən situasiyada İranda belə olubsa, Azərbaycan birləşəcək və s. Mən istəməzdim bizim vətəndaşlarımız bu cür belə xəyalpərəst olsunlar. Çünki bu çox ciddi bir problemdir, çox dərin bir problemdir. Lövbər çox dərindədir, onu qaldırmaq üçün çox proseslər getməlidir. Amma bundan yanaşı, faktiki olaraq əhalinin kütləvi şəkildə İranın demək olar ki, bütün şəhərlərində baş vermiş etiraz hər halda hökuməti düşünməyə məcbur eləməlidir. Həm də təkcə İranda yox, digər avtoritar rejimlər var ki, onlar öz vətəndaşlarına qarşı həddindən artıq kəskin, məsələn, Türkiyədə bunu açıq şəkildə deyirlər, yəni Suriyada, başqa dövlətlərdə, yəni bunlar nəticə çıxartmaq üçündür. İstənilən inqilab həmişə çox acınacaqlı nəticələr verir, dağıntılar, insan talihlərinin pozulmasına gətirib çıxardır. Və hesab edirəm ki, hər halda İranda bu barədə düşünürlər və heç də bizdən az və düşünmürlər və nəticələr də əmin inanmaq istəyirdim ki, İran vətəndaşlarının xeyrinə olacaq. İranın özü aqressiv xarici siyasətdən çəkinməlidir. Düzdür, İran dünyanın bitib qalan ən son imperiyalarından biridir. Çünki indiyə qədər İranı dağıtmaq istəyən imperiyaların çoxu yer üzündən silinib gedib, amma İran qalır, çünki bölgədə bu stabilləşdirici bir faktordur. Amma gərək öz imkanlarından yalnız və yalnız bölgə üçün, dünya üçün, bəşəriyyət üçün, diyaloq üçün istifadə eləsin. Bundan da verişimiz sona yetir, əziz tamaşaçılar. Və biz İran məsələlərini müzakirə edirik. Bilmirik sizi nə dərəcədə qane elədi, amma əsas fikirlərimizi çatdırmağa çalışdıq. Sağ olun, salamat qalın.